3-cü Respublika platformasının spikeri Akif Qurbanov barəsində cinayət işi başlanılıb. Bu barədə onun vəkili Şəhla Hümmətova məlumat yayıb. Bildirib ki, Akif Qurbanova qarşı cinayət məcəlləsinin 206.3.2 qaçaq malçılıq qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən törədildikdə maddəsi ilə cinayət işi açılıb. Toplum TV-nin əməkdaşı Fərid İsmailov barəsində də eyni maddə üzrə cinayət işi başlanılıb. Qeyd edək ki, bugün Toplum TV internet televiziyasının yerləşdiyi ofisdə və daha bir neçə ünvanda Daxili İşlər Nazirliyi tərəfindən əməliyyat keçirilib.